Ağdaşda müəllimə vəfat edib. Bu haqda sosial şəbəkədə məlumat paylaşılıb. Məlumata görə Ağdaş rayonu Bəkir Nəbiyev adına 3 saylı məktəbin müəlliməsi Ləman Həsənova dünyasını dəyişib. Ləman Həsənova ibtidai sinif müəlliməsi idi. Onun infarktdan öldüyü bildirilir. Bakıda işıqforun qırmızı işığında keçən Toyota Prius markalı minik avtomobili ağır qəza törədib. Hadisə Nəsimi rayonu Səməd Vurğun küçəsində qeydə alınıb. Yol hərəkəti qaydalarını kobud şəkildə pozan Prius'un sürücüsü qırmızı işıqda hərəkətini davam etdirib. Bu zaman o, öz yolu ilə hərəkət edən Toyota Prado markalı avtomobilə çırpılıb. Zərbənin təsirindən Prado aşıb.